Salam olsun izləyən hər kəsə. Gəlin növbəti məsələmizlə tanış olaq. 6-cı sinif şagirdlərinin 14-ü riyaziyyat, 15-i xor, 5-i isə hər iki dərnəkdə iştirak edir. Sinifdə neçə şagird var? Bu tip məsələni həll etmək üçün ən əlverişli üsullardan biri Venn diaqramından istifadə etməkdir. Venn diaqramı nədir? O necə olur? Venn diaqramı əşyaların oxşar və fərqli xüsusiyyətlərini araşdırmaq üçün tətbiq edilən bir üsuldur. Deməli, bir dairə çəkilir. Çəkilən bir dairə. Sonra bununla kəsişən başqa bir dairə çəkilir. Bu dairəni, kəsişən dairəni ilə çəkirik ki, burada ortada yer qalmış olsun. Ola bilər ki, biz ora söz də yaza bilərik. İndi rəqəm yazanda balaca olsa da olar. Deməli, indi oxuyuruq şərtləri və deyirik ki, bu riyaziyyata gedən şagirdlər, bura yazırıq xora gedən şagirdlər, bu dairənin içinə yazacaq xora gedənlər, bura yazırıq riyaziyyata gedənlər, bura isə yazırıq hər iki dərnəkdə iştirak edən şagirdlər. İndi baxırıq, 6-cı sinif şagirdlərindən 14-ü riyaziyyata gedir, 15-i xora, 5-i isə hər iki dərnəkdə iştirak edir. Deməli, xorla riyaziyyatı birləşdirən ortaq xüsusiyyət 5-i hər ikisində iştirak edir. Ona görə bu 5-i yazırıq ortaya. Yəni, bu 5 nəfər həm riyaziyyata aiddir, həm də xora aiddir. Fikir verirsiniz, belə götürsək, riyaziyyatın içində gedir. Bu dairəni götürsək, xorun içərisində gedir. İndi biz ortaya yazdıq hər iki dərnəkdə iştirak edən şagirdlərin sayını. Biz bilirik ki, 14-ü riyaziyyata gedirdi. Bu 14, 5 ilə birlikdə 14-dür. Deməli, onda bu 5-i çıxacaq. 14-dən 5 çıxandan isə qalır 9. Deməli, 9. Bu da 5 üstünə gələndə 14 elədi. Deməli, tam riyaziyyata gedən 9-dur. Sonra 15-i isə xora gedirdi. 15 burada olmalıydı, amma bunun 5-ini burada yazdığımız üçün bura yazırıq 10. Aha, sinifdə neçə şagird var sualına cavab vermək üçün? 9 plus 5 plus 10 ədədlərini toplayırıq. Oldu neçə? 14, 24. Deməli, sinifdə 24 şagird var. Venn diaqramından istifadə etmədən bunu necə həll edərdik? Biz bilirik ki, 14 nəfər riyaziyyata gedir. Üstə gələk 15 nəfər xora gedir. Burada 5 nəfər hər ikisində iştirak etdiyinə görə, bu 5 nəfər həm bunun içində var, həm bunun içində var. Ona görə də bir dənə 5-i buradan çıxırıq. Olur neçə? 14 ilə 15, 29, çıx 5. Bərabərdir 24. Deməli, hər iki halda sinifdə olan şagirdlərin sayı 24-də bərabərdir. Növbəti məsələmizdə deyilir ki, sinifdə 26 şagirddən 16-sı ingilis dilini, 13-ü alman dilini, qalanları isə hər iki dili öyrənir. Neçə şagird hər iki dili öyrənir? Bunu həm Venn diaqramı ilə, həm də hesablama ilə həll edəcək. Əvvəlcə Venn diaqramını çəkirəm. Çəkək Venn diaqramını. Və bu, ingilis dilinə gedən şagirdlərin sayını göstərsin. Bu, ingilis dilinə gedən şagirdlər. Bu isə alman dilinə gedən şagirdlərin sayını göstərsin. Qalanları isə hər iki dil öyrənir. İndi biz neçə şagird hər iki dili öyrənir, onu bilmirik. Həmən onu N ilə işarə edirik. Sonra 16 şagird ki, ingilis dilini öyrənir. Bunun N dənəsi hər iki dərnəyə gedən olduğuna görə, bura yazırıq 16 minus N. Bura isə yazırıq, 13-ü alman dilinə gedir və bunun N dənəsi həm də ingilis dilinə getdiyinə görə, bura yazırıq 13 minus N. Və bu üçünün birlikdə cəmi neçəyə bərabərdir? 26-ya. Onda biz bunu qururuq ki, sadəcə yalnız ingilis dilinə gedənlərin sayı 16 minus N plus, hər iki dilə gedənlərin sayı plus N üstə gələk, yalnız alman dilinə gedənlərin sayı 13 minus N, bərabərdir 26. İndi biz bu tənliyi həll etsək, minus N plus N,
Bu 7. 16 ilə 13-ü toplayırıq. Eləyir 29. Çıxılsın n. Bərabərdir 26. Azalan, çıxılan fərq. N bərabərdir 29 çıx 26. N bərabərdir 3. Deməli, 26 şagirddən 3-ü hər iki dili öyrənir. Yalnız ingilis dilinə gedənlər 13 nəfər, yalnız alman dilinə gedənlər isə 10 nəfərdir. Toplayanda həqiqətən 10, 13, bir də 3. Görürük ki, sinifdəki şagirdlərin ümumi sayı 26-ya bərabərdir. Yaxud bunu belə dedə bilərdik. 16 şagird və 13 şagird toplayardıq. 16 plus 13. Sinifdəki ümumi şagirdlərin sayını çıxardıq. Bu da eləyərdi 26, 29 çıx 26 bərabərdir 3. Deməli, bu sinifdə 3 nəfər hər iki dili öyrənirmiş.